Bismillahirrahmanirrahim. İkinci kitabın 5-ci dərsinin mətn və tapşırıqlarına keçirik. Əl-müdərrisu mən fətəhə bəbəl fasli sinifin qapısını kim açdı? Həmidun ənə fətəhtuhu onu mən açdım. Əl-müdərrisu müəllim وَمَنْ فَتَحَ النَّوَافِذَ Bəs pəncərələri kim açdı? عَلِيٌّ Əli اَنَا فَتَحْتُهَا Onları mən açdım. الْمُدَرِّسُ مَنْ كَسَرَ هَذَا الْمَكْتَبَ Bu yazı stolunu kim sındırdı? اَأَنْتَ كَسَرْتَهُ يَا هَاشِمُ Onu sən sındırdın mı ey Haşim? Həşimun, lə, inni mə kəsərtuhu, həqiqətən mən onu sındırmadım. Əl-müdərrisu, ərəcə Zəkəriyyə və Həmzətu və Uthmanu min Məkkətə, Zəkəriyyə, Həmzə və Osman Məkkədən qayıtdılar mı? Həmidun, lə, mə rəcəu, xeyir, qayıtmadılar. Və burada bu mövzuda 5-ci dəstə biz fiili cümlə və həmçində fail və fiili cümlənin tərkib hissəsi olan fail və məf'uldan danışdıq və bildik ki, fiili cümlədə fiildən sonra fail gəlir və fail fiili icra edən isimdir və fail həmçinin aşkar isimdə ola bilər. Şəxs əvəzliyi də ola bilər, necə ki, fətəhtuhu, fətəhtuhə burada kimi və həmçinin də deməli, nəzərdə tutulan şəxs əvəzliyi də ola bilər. Məsələn, fətəhə bəbəl fasli burada fail nəzərdə tutulub. Və həmçinin də qaydalardan birini öyrəndik ki, əgər fail cəm və ya ikiliyi bildirən aşkar isim olarsa, necə ki, burada Zəkəriyyə, Həmzətu və Uthmanu kimi bu zaman fiil, fiili cümlədə fiil təkdə gəlir. Ərəcə Zəkəriyyə və Həmzətu və Uthmanu min Məkkətə Zəkəriyyə, Həmzə və Osman Məkkədən qayıtdılar mı? Həmidun, lə, mə rəcəu, xeyir, qayıtmadılar. Abbasun, ya ustazu, xaracət tullabul cududu və zəhəbu iləl müdiri. Ey müəllim, yeni tələbələr çıxdılar və müdirin yanına getdilər. Və burada həmçinin ət-tullabu gördüyümüz kimi cəmdir, aqil isimdir və buna görə də fiil təkdə işlənmişdir. Əl-müdərrisu Əfəhimtə dərsəyə talhətu Ey talhə, dərsi başa düşdünmü? Talhətu Nəəm fəhimtuhu ceyyidən Bəli, onu yaxşı başa düşdüm. Əl-müdərrisu Əkətəbtəl əcvibətə yə feysalu Ey feysal, cavabları yazmısan mı? Feysalun Lə Mə kətəbtuhə, xeyr, onları yazmamışam. Əl-müdərrisu, müəllim, limədə, nə üçün? Feysalun, liənnəni mə fəhimtul əsilətə. Çünki mən sualları başa düşmədim. Əl-müdərrisu, əhəfiztə suratəl fəcriyə İbrahimu? Ey İbrahim, fəcr suresini əzbərləmsən mi? İbrahimu, nəəm həfiztuhə, bəli, onu əzbərləmişəm. Və həfiztu surətəttini eydan və həmçində ət-tin, yəni əncir surəsini də əzbərləmişəm. Növbəti tapşırıq, mətnlə əlaqəli suallara cavab vermək bizdən tələb olunur. Əcib anil əsilətil ətiyyəti.
Gələn suallara cavab ver. Əyinə zəhəbət tulləbul cududu? Yeni tələbələr hara getdilər? Zəhəbu iləl müdiri? Müdirin yanına getdilər. Əfəhimə talhətu dərsə? Talhə dərsi başa düşdümü? Nəəm fəhiməhu ceyyidən? Bəli, onu yaxşı başa düşdü. Əyyə suratin həfizə İbrahimu? İbrahim hansı surəni əzbərlədi? Həfizə surətəd-dini və surətəl-fəcri. Ət-din surəsini və Əl-Fəcr surəsini əzbərlədi. Mən fətəhən nəvafizə? Pəncərələri kim açdı? Fətəhə Aliyunin nəvafizə? Əli pəncərələri açdı. Növbəti tapşırığımız da mətnlə əlaqəlidir və burada verilən cümlələrdən mətnə uyğun olanın qarşısında düzdür işarəsini qoymaq, mətnə uyğun olmayanın qarşısında isə səhvdir işarəsini qoymaq bizdən tələb olunur. Fətəhə Aliyunil faslə. Əli sinifi açdı və bu səhvdir. Çünki bizdə mətndə sinifin qapısını Həmid açmışdı. Mə racə Zəkəriyyə və Həmzətu və Osmanu min Məkkətə. Zəkəriyyə, Həmzə və Osman Məkkədən qayıtmadılar. Bu düzdü, yəni mətnə uyğundu. Mə kətəbə Feysalunil Əcvibətə. لِأَنَّهُ مَا فَهِمَ الْأَسْئِلَةَ Feysal tapşırıqları yazmamışdı, çünki o sualları başa düşməmişdi. Və bu doğrudur. مَا كَتَبَ فَيْسَلُنِ الْأَجْوِبَةَ لِأَنَّ قَلَمَهُ مَكْسُورٌ Feysal cavabları yazmamışdı, çünki onun qələmi sınıq idi, bu səhvdir. Növbəti tapşırığımız Əl-məf'ulu bihi, yəni üzərində feil, feilin yəni üzərində icra olunduğu isim barədədir. Və Əl-məf'ulu bihi və biz bildik ki, məf'ul bihi sözünün lüğəti mənası onunla icra edilmiş, onunla yerinə yetirilmiş isim deməkdir. Və bu, Azərbaycan dilində vasitəsiz tamamlıq rolunu oynayır. Yəni, cümlədə vasitəsiz tamamlıq Əl-Məf'ul Bihi, Ərəb dilində Əl-Məf'ul Bihidir. Və Əl-Məf'ul Bihi təsirli feillərdə, təsirli feillə başlayan, yəni cümlələrdə, feili cümlələrdə olur. Və təsirli feil dedikdə, biz bildik ki, Ərəb dilində, feillərin mənasına görə təsirli və təsirsiz olur və təsirsiz feillər faildən sonra hərfucər vasitəsi ilə ismə təsir edir, amma təsirli feillər isə faildən sonra hərfucərsiz birbaşa ismə təsir edir və bu ismi nasb halına salır, yəni fəthə, sonu fəthə, sonunu fəthə edir. Və həmən bu nasb halına düşən, yəni faildən sonra üzərində feil icra olunmuş isim Əl-Məf'ulu Bihi adlanır. Və burada qara feili, oxudu feili təsirli feildir, kətəbə feili həmçinin təsirli feildir, və şəribə feili təsirli feildir, içdi və fətəhə feili də həmçinin açdı təsirli feildir. Və təsirli feilləri təsirsiz feillərdən fərqləndirmək üçün bir çox üsul var və bunlardan ən çox istifadə olunan və Azərbaycan dilinə uyğun olanı da budur ki, təsirli feillər
ərəb dilində, Azərbaycan dilində olduğu kimi çox vaxt kimi, nəyi, haranı, yəni məzə sualına cavab tələb edirlər. Amma bu dərsdə öyrəndiyimiz kimi, yəni həmişə olmur. Bəzən deməli təsirlilik və təsirsizlik baxımından Azərbaycan dili ərəb dilindəki fiillər uyğun gəlməyə də bilər. Və indi isə oxuyaq cümlələri. Əl-Qur'anu Quran. Gördüyünüz ki, raf adlı haldadır və məf'ul bihi olduqdan sonra isə nasb halına düşür. Qara'at talibul Qur'anə. Tələbə Quranı oxudu. Əl-qahvətu qəhvə. Şəribən dayful qahvətə. Qonaq qəhvəni içdi. Əd-dərsu dərs. Kətəbəl müdərrisu dərsə. Müəllim dərsi yazdı. Əl-bəbu qapı. Fətəhət əminətul bəbə. Əminə qapını açdı. Və qara'ə, birinci cümlədə qara'ə, əl-fi'lu feildir. Ət-talibu feili icra edəndir, yəni faildir. Əl-qur'ənə isə, Quran isə, əl-məf'ul bihi, yəni üzərində feil icra olunmuş isimdir. Növbəti tapşırığımızda bizə feili cümlələr verilib, yəni təsirli feillərlə başlayan feili cümlələr verilib və bu feili cümlələrdə fail və məf'ulu ayırmaq bizdən tələb olunur. Kəsərat tiflul qaləmə. Uşaq qələmi sındırdı. Və burada kəsəra feildir. Ət-tiflu faildir, əl-qaləmə isə məf'ul bihidir. Çünki burada bildiyimiz kimi fail daim adlıq raf halda olur, damma olur. Əl-məf'ul bihi isə nasb halda, yəni sonu fəthə olur. Ət-tiflu fa'ilun, əl-qaləmu əl-məf'ulu bihi. Qasələt əminətul mindi ilə əminə dəsmalı yudu. Əminətu fiili icra edən, yəni raf halındadır, faildir. Əl-mindi ilə isə, dəsmalı isə üzərində fiil icra olunmuş əl-məf'ul bihidir. Və gördüyümüz kimi nasb haldadır. Əkələ usamətul inəbə və əkələt zəvcətuhul məvzə. Usamə üzümü, zəvcəsi isə bananı yedi. Və burada gördüyümüz kimi Usamətu və zəvcətuhu raf halındadır, yəni adlıq haldadır. Bunlar faildir. Əl-inəbə vəl-məvzə isə əl-məf'ul bihidir. Usamətu və zəvcətuhu əl-fa'ilu. Əl-inəbə vəl-məvzə əl-məf'ulu bihi. Şəribətil bəqaratul məə. İnək suyu içdi. Burada əl-bəqaratu fail, əl-məə isə məf'ul bihidir. Əl-fa'ilu əl-bəqaratu əl-məf'ul bihi əl-məu. Həfizə həmzətul Qur'anə. Həmzə Qur'anı əzbərlədi. Həmzətu əl-fəil, faildir. Əl-Qur'anə, Qur'an sözü isə əl-məf'ulu bihi. Darabət Fatimətu bintəhə. Fatimə qızını vurdu. Fatimətu əl-fəil, faildir. Bintə isə, qızı isə əl-məf'ul bihidir. Qatələr rəculul həyyətə bil-həcəri. Kişi ilanı daşla öldürdü. Əl-rəculu burada əl-fə'ilu faildir. Çünki adlıq raf haldadır. Əl-həyyətə isə əl-məf'ul bihidir. Və burada bilhəcəri şipu cümləsi isə feillə əlaqəli olan şipu cümlədir.
Semi'a Bilalun il ezana ve zehebe ilel mescidi. Bilal azanı işitti ve mescide gitti. Ve burada Bilalun faildir. El ezana ise el mef'ul bihidir. كتب المدرس الدرس على السبورة. Müəllim dərsi lövhəyə yazdı. El-müderrisu el-fa'il faildir. Çünki adı raf haldadır. El-dərsə isə el-məf'ul bihidir. Al-səbburati isə bu yenə də kətəbə fiili ilə əlaqəli şibhu cümlədir. Fətəhəl bəqqalu dükkənə fissəəti thəminəti. Bəqqal dükkanı saat 8-də açdı. El-bəqqalu raf haldadır, faildir. El-dükkənə isə el-məf'ul bihidir. Yenə də burada fissəəti thəminəti fiillə əlaqəli olan fətəhə fiili ilə əlaqəli şibhu cümlədir. Növbəli tapşırıqda isə bizə cümlələr verilir və bu cümlələrə münasib sözlər qoymaqla cümlələri bu cümlələrdə boşluqlara münasib sözlər qoymaqla cümlələri tamamlamaq bizdən tələb olunur. Mən fətəhəl bəbə qapını kim açdı? Qasələt uxti əl-matbəxə. Bacı mətbəxi yudu. Qatələ rəculul həyyətə bil əsa. Kişi ilanı əsa ilə öldürdü. Şəribə Yusuful qahvətə. Yusif qəhvəni içdi. Kətəbəl müdərrisul kəlimətə aləs-səbburati. Müəllim kəlməni sözü lövhəyə yazdı. Əkələt suadul xubza. Suad çörəyi yedi. Qaraqtul məcəllətə. Jurnalı oxudum. Əsəmi'təl əzənə yə Həmzətu. Ey Həmzə, azanı eşittinmi? Fətəhət təciru dükkənə, tacir dükkanı açdı. Xaracət tülləbu minəl fasli, tələbələr sinifdən çıxdılar. Növbət tapşırıqda bizə sözlər verilib və bu sözləri cümlədə əl-məf'ul bihi etmək bizdən tələb olunur. Və sözsüz ki, bu feilləri Əl-məf'ul bihi etmək üçün biz təsirli feillərdən istifadə etməliyik. Əl-Qur'anu, Quran. Qara'tul-Qur'anə, Quranı oxudum. Əl-qahvətu, qəhvə. Şəribət Fatimətul-qahvətə. Fatimə qəhvəni içdi. Ət-tuffahu alma. Əkələ Aliyun ət-tuffahə. Əli almanı yedi. Əl-bəbu qapı. Fətəhəl vələdul bəbə. Uşaq qapını açdı. Əd-dərsu dərs. Kətəbəl müdərrisu dərsə. Müəllim dərsi yazdı. Əl-qamisu köynək. Qasələtil bintul qamisa. Qız köynəyi yudu. Və burada diqqət etsək, görərik ki, məf'ul bihi olduqdan sonra bu isimlərin sonu nasb halına, yəni fəthədir, nasb halına düşüb. Yəni məf'ulun bihi bildiyimiz kimi nasb halında olur.
Növbəti tapşırığımız feili cümlədə mühüm qaydalardan biri olan bir qayda ilə əlaqəlidir və bu qayda bundan ibarətdir ki, biz bildik ki, ismi cümlədə əgər xəbər feili cümlədən ibarət olarsa, bu zaman feil mübtəda ilə, yəni feil mübtəda ilə özündən əvvəl gələn isimlə həm cinsinə, həm də kəmiyyətinə görə uzlaşır. Məsələn, ət-dullabu kişi cinsinin cəmidir və buna görə də zəhəbu iləl-məl'abi tələbələr stadiona getdilər. Və həmçində ət-dalibətu qadın cinsinin cəmidir və ona görə də zəhəbnə ət-dalibətu zəhəbnə iləl-məktəbəti tələbələr, tələbə qızlar kitabxanaya getdilər. Amma feili cümlələrdə isə, yəni əgər feil isimdən əvvəl gələrsə, feili cümlələrdə və fail aqil, yəni insan bildirən cəmdə və ya ikilikdə olan isimlər olarsa, bu zaman feil bu isimlərlə yalnız cinsinə görə uzlaşır. Amma kəmiyyətə görə isə uzlaşmır. Yəni, əvvəlki cümlədə həm kəmiyyət, həm cinsə görə uzlaşırdı. Burada isə yalnız cinsə görə uzlaşır, amma feilin özü isə daim təkdə gəlir. Yəni, feil təkdə olacaq. Məsələn, zəhəbət tullabu iləl-məl'abi tələbələ stadiona getdilər və gördüyünüz kimi zəhəbə feili burada ət-dullabu faildir. Yalnız kəmiyyətə, cinsə görə uzlaşıb, yəni kişi cinsində, feil özü isə təkdədir. Və həmçində zəhəbəti talibətu iləl məktəbəti, tələbə qızlar kitabxanaya getdilər. Çünki əgər biz burada bu feili, yəni feili cümlədə feili faillə kəmiyyətə görə uzlaşdırsaq, bu zaman bura vav şəxsonluğunu əlavə etməli olacaq, bura isə nə şəxsonluğu və bunlar da faildir bildiyimiz kimi və bu zaman iki fail yanaşı gəlir və bu baş verməsin deyə biz feili təkdə işlədəcəyik. Növbəti tapşırığımız da məhz bununla əlaqəlidir. Burada bizə ismi cümlələr verilib və bu ismi cümlələrin xəbəri feili cümlədən ibarətdir və bu ismi cümlələri feili önə keçirməklə, burada feili deməli önə keçirməklə bu cümlələri feili cümlələrə çevirmək bizdən tələb olunur. Və sözsüz ki, əgər biz bu feilləri isimdən əvvəl keçirsək, feillər təkdə olacaq. İndi isə baxaq, görək keçdikdən sonra hansı dəyişikliklər baş verir. Nümunə verilib bizə, Əl-əvlədu şəribul qahvətə. Uşaqlar qəhvəni içdilər. Şəribəl-əvlədul qahvətə. Uşaqlar qəhvəni içdilər. Gördüyümüz kimi burada feil təkdədir. Amma burada isə cəmdədir. Ən-nəsu səmi'ul əzənə. İnsanlar azanı eşitdilər və feil önə keçdikdə, feili cümlə olsa, səmi'ən-nəsul əzənə. İnsanlar azanı eşitdilər. Ət-tullabu kətəbul əcvibətə. Uşaqlar tapşırıqları, cavabları yazdılar. Kətəbət-tullabul əcvibətə. Tələbələr cavabları yazdılar. Ət-talibətu dəxalnəl faslə. Tələbə qızlar sinifə daxil oldular. Dəxalətit-talibətul faslə. Tələbə qızlar sinifə daxil oldular. Və burada gördüyümüz kimi ət-talibətu qadın cinsinin cəmi olduğundan feil önə keçdikdə onunla cinsə görə uzlaşaraq dəxalət olacaqdır.
El-müderrisune haracu minel fusuli. Müəllimlər siniflərdən çıxdılar. Haracel-müderrisune minel fusuli. Zümelai raca'u min Mekke'te. Yoldaşlarım Mekke'den qayıtdılar. Raca'a zümelai min Mekke'te. Əxavati qasəlnəl qumsanə. Bacılarım köynəkləri yudular. Qasələt əxavatil qumsanə. Və burada əxavati qadın cinsində olduğundan feil qadın cinsinin təkində olacaq. Ət-tüccaru fətəhüddəkəkinə. Tacirlər dükanları açdılar. Fətəhət tüccəru dəkəkinə. Ət-tabibətü zəhəbnə iləl müstəşfə. Həkim qadınlar xəstəxanaya getdilər. Və ət-tabibətü qadın cinsinin cəmi olduğundan feil qadın cinsinin təkində olacaq. Zəhəbət-tabibətü iləl müstəşfə. Ət-tullabu fəhimu dərsə. Tələbələr dərsi başa düşdülər. Fəhimət tullabu dərsə. Növbəti tapşırığımızda bizə nümunə verilib və yerdə qalan feillərdən və həmçində mötəzədəki sözlərdən istifadə edərək bu nümunələrə uyğun olan cümlələr qurmaq bizdən tələb olunur. Xaracət tulləbu və zəhəbu. Tələbələr çıxdılar və getdilər. Qaraət tulləbu və kətəbu. Tələbələr yazdılar, oxudular və yazdılar. Əkələn nəsu və şəribu. İnsanlar yedilər və içdilər. Və gördüyümüz kimi burada da feillər təkdə gəlib. Amma isimdən sonra gələn, yəni vav bağlayıcısı ilə bağlanan feillər isə burada cəmdədir. Amma isimdən əvvəl gələn feillər isə təkdədir. İndi isə verilən feillərdən və həmçində mötərizədəki sözlərdən istifadə edərək nümunələrə uyğun olan cümlələr quraq. Dəxalə daxil oldu, cələsə oturdu feilləri verilib bizə. Mötərizədə isə ət-tullabu tələbələr, əl-faslu sinif. Və biz bu feillərdən birini, deməli feili cümlə kimi başlamalıyıq cümləni, feillərdən birini önə qoymalıyıq. Daha sonra bu isimlərdən birini fail kimi işlətməliyik. Və sonra isə bu sözlərdən istifadə edərək cümləni tamamlamalıyıq. Dəxalət tullabul faslə və cələsu. Tələbələr sinifə daxil oldular və oturdular. Yenə burada darabə vurdu, qatələ öldürdü. Əl-əvlədu uşaqlar, əl-həyyətu ilan. Və yenə də biz darabə feilin birinci feili, feili cümlə kimi başlayıb. Əl-əvlədu fail olmalıdır və sonra əl-həyyətu sözünü məf'ulun bihi, sonra vav bağlayıcısından sonra isə digər feili işlətməliyik. Darabəl-əvlədul-həyyətə və qatəluhə. Uşaqlar ilanı vurdular və onu öldürdülər. Qara'ə oxumaq, oxudu, fəhimə başa düşdü, feilləri verilib. Ət-tulləbu tələbələr, əd-dərsuda dərs sözü verilib. Yenə də biz qara feilini əvvələ qoymalıyıq. Sonra ət-tullabu fail kimi fail etməliyik, yəni adlı halda, rafalda. Sonra ət-dərsu nasb halda məf'ulun bihi və sonra vav bağlayıcısı və sonra isə ikinci feili işlətməliyik. Qara ət-tullabu dərsə və fəhimuhu. Tələbələr dərsi oxudular və onu başa düşdülər. Növbəti cümlədə səmiə feili eşitdi, zəhəbə getdi, ənnəsu insanlar, əl-əzənu
Azan, el-məscid də məscid, el-məscidu məscid. Və burada da yenə biz səmiə fiili öndə gələcək, sonra ən-nəs fail olacaq, el-əzən məf'ul bihi və sonra isə vav bağlayıcısı zəhəbə fiili və el-məscid də bununla işlənməlidir. Səmiə nəsul əzənə və zəhəbu iləl-məscidi. İnsanlar azanı eşitdilər və məscidə getdilər. Növbəti tapşırıqda isə bizə feillər verilib və bu feilləri cümlələrdə işlətməklə, yəni feili cümlədə işlədib, cümlə qurmaq bizdən tələb olunur. Əkələ yedi, təsirli feildir. Əkələ Muhammedun il-inəbə. Məhəmməd üzümü yedi. Qasələ. Qasələ yudu. Qasələ raculu səyyərətə. Kişi maşını yudu. Qara ə. Oxudu, oxumaq feyli. Qara əl iməmul fətihətə. İmam Əl-Fatihə surəsini oxudu. Kətəbə yazdı. Kətəbə talibu dərsə. Tələbə dərsi yazdı. Darabə vurdu. Darabə tiflul qitta. Uşaq pişiyi vurdu. Qatələ öldürdü. Qatələl vələdul həyyətə. Uşaq ilanı öldürdü. Dəxalə daxil olmaq və bu dəxalə fiili bizim Azərbaycan dilində təsirsiz fiil olsa da ərəb dilində birbaşa, yəni hərfu cərsiz məf'ulun bihi, yəni ismə təsir etdiyindən təsirli fiil sayılır. Dəxaləl müdərrisul faslə, müəllim sinifə daxil oldu. Xaraca çıxdı. Xaraca həmidun minəl mirhədi. Həmid ayaq yolundan çıxdı. Həfiza əzbəllədi. Həfiza Aliyunil Qur'anə. Əli Quranı əzbəllədi. Şəribə Səidunil Məə. Şəribə feili içdi feildir. İçdi deməkdir. Səid suyu içdi. Fəhimə başa düşdü. Fəhimət tulləbu dərsə. Tələbələr dərsi başa düşdülər. Səmi'a eşitdi. Səmi'allahu limən həmidə. Allah ona həmd edəni eşitdi. Növbə tapşırıqda isə bizə məf'ul bihi, yəni şəxs əvəzliyi olan, məf'ul bihi şəxs əvəzliyi olan cümlələr verilib və biz bildik ki, əgər məf'ul bihi şəxs əvəzliyi olarsa, bu zaman bu şəxs əvəzliyi bitişik yazılan muttasil damirlərlə əvəz edilib feilə birləşir. Mən fətəhəl bəbə qapını kim açdı? Ənə fətəhtuhu onu mən açdım. Və burada fətəhə fiil, tu fail, hu isə məf'ul bihidir. Mən fətəhən nəvafizə pəncərələri kim açdı? Ənə fətəhduhə, onları mən açdım. Fətəhə fiil, tu fail, hə isə burada məf'ul bihidir. Beşinci dəstədə gələn yeni sözlər. Əl-inəbu, üzüm. Əl-mavzu, banan. Ət-tinu, əncir. Əl-fəcru, fəcir, dan yeri sökülən vaxt. Cavabun, cavab, cəmi, əcvibətun. Sualun, sual, cəmi, əsilətun. Əl-bəqqalu, bəqqal, satıcı. Əl-əsa, əsa. Həyyətun, ilan, cəmi, həyyətun. Səmiə, eşitdi. Fəhimə başa düşdü,
Şəribə içdi.